etmədə bağırsaq sistemində problemlər yara gətirib çıxarda bilir, diabet xəstəliyinə gətirib çıxarda bilir, eyni zamanda şiş xəstəliklərinə gətirib çıxarır, onkoloji xəstəliklərə gətirib çıxarda bilir, obeziteyə gətirib çıxarda bilir. Bir çox bu kimi fəsadların olduğuna dair də araşdırmalar var. Təbii ki, heç bir halda GMO-lu məhsulla qidalanmaq tövsiyə olunmur. Çalışdıqları qədər təbii yemlə qidalanmış toyuqları yesinlər. Çünki mən sizə tam əminliklə deyə bilərəm ki, broiler sahibləri özləri satış üçün nəzərdə tutduqları toyuqları özləri qidalanmırlar. Onlar özləri daha çox 40 gündə, 42 gündə, 40 gündə, 42 gündə, 50 gündə yetişdirilən, uzun bir müddətdə yetişdirilən və özəl yemlərlə qidalanan toyuqlarla qidalanırlar. Nəinki 28 gün ərzində müxtəlif dərman preparatlarından, hormonlarla böyüdülmüş toyuqları özləri qidalanmırlar.